Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə ölkədə ictimai siyasi həyat barədə söhbət edəcəyik. Salam Əli bəy, xoş gəlmisiniz. Salam, xoş görmüş. Əli bəy, regionda ciddi silahlanma gedir. Ermənistan Rusiyadan qırıcılar alır, Azərbaycan da dünən Fransadan havadan hücumlu müdafiə qüvvələrini silahlandırmaq üçün bəzi silahların müqavilə yoluyla artıq razılaşdırılması prosesinə gedildiyini deyil. Necə düşünürsünüz? Bu müharibə olacağı bir siqnallarıdır. Kifayət qədər ciddi məsələdir. Mənim bu məsələyə dair öz yanaşmam var. Hesab edirəm ki, Azərbaycan və Ermənistan kimi dövlətlərin silahlanma kampaniyasına qoşulması yanlışdır. Bu bütövlükdə Cənubi Qafqazı inkişafdan saxlayır və bu cür kiçik dövlətlərin belə militarist siyasət yeritməsi əslində silah satışı ilə məşğul olan dövlətlərin faydasına olan məsələdir. Ancaq biz nəzəri yanaşmadan çox praktik yanaşmaya söykənməliyik. Praktik yanaşması da ondan ibarətdir məsələnin ki, Azərbaycan əraziləri işğal edilib. Rusiya ilə hərbi müttəfiq olan Ermənistan Azərbaycana qarşı güc tətbiq eləyib və ərazilərimizin xeyli hissəsini, 20%-nə yaxın əraziləri işğal edib. Bunun başqa adı yoxdur. Və uzun dövrdür ki, Rusiya süni sürətdə Azərbaycan və Ermənistan arasında hərbi pariteti qorumağa saxlayır, çalışır və bu pariteti saxlanmasında maraqlı görünür. Çox sadə hesablamalarla, istəyir iqtisadi hesablamalarla, istəyir fiziki hesablamalarla subuta yetirmək olar ki, Azərbaycan Ermənistandan bütün göstəriciləri ilə üstündür. Belə olduğu şəraitdə geopolitik nöqtəyi nəzərdən Rusiyanın maraqları hesablanarsa, aydın olar ki, Dağlıq Qarabağ konflikti Rusiyaya Cənubi Qafqazda qalmaq üçün lazım olan problemdir və bu yolla hər iki dövlət, həm Azərbaycan, həm Ermənistanı Rusiya öz nəzarətində saxlaya bilir və çalışır ki, bu konflikt sönməsin, bu konflikt heç bir halda həllini tapmasın və Azərbaycanın iqtisadi üstünlüklərindən əldə etdiyi hərbi üstünlük Rusiyanın kreditləri hesabına, adı kreditdir bunların, və yaxud da ki, təmənnasız silah bağışlanması hesabına Ermənistan bu hərbi balansı qoruyub saxlaya bilsin. 16-cı il aprel hadisələri göstərdi ki, Azərbaycan ordusu müsəlləhdir, Azərbaycan əskəri torpaqları bir neçə saat içində qaytarmaq əzmindədir, imkanındadır və biz döyüş meydanında daha üstün olduğumuzu sübut etdirə bilmişik. Mənim diqqətimi çəkən bu silahlanma məsələsinə münasibət bildirməmişdən qabaq, bir neçə gün əvvəl İrəvanda keçirilən Lazarev klubunda səsləndirilən bəyanatdır. MDB ölkələri üzrə Rusiyada fəaliyyət göstərən institutun direktor müavini Yevseyev, Vladimir Yevseyev öz çıxışı zamanı Dağlıq Qarabağ problemi ətrafında Rusiyanın mövqeyini ifadə edib. Bu mövqe bir mənalı şəkildə Ermənistan maraqlarına xidmət edən mövqe kimi ortaya çıxıb və ən təhlükəlisi odur ki, Azərbaycanın öz ərazilərini qorumaq və torpaq bütövlüyünü təmin etmək üçün əldə etdiyi silahlara Rusiya nöqtəyi nəzərindən qiymət verib. Beləliklə, bizim Belarusdan əldə etdiyimiz Polonez tipli raketlərin qarşılığı olaraq Rusiyaya bağışlanmış İskəndər raketləri, yer gəlmişən onu deyim ki, İskəndər raketləri Rusiya tərəfindən heç bir dövlətə satılmayıb, lakin Ermənistanın arsenalında mövcuddur və həmin raketlər vasitəsilə Azərbaycanın paytaxtının vurulması və 16-cı il aprel döyüşlərinə bir preventiv tədbir kimi hərəkət edilməsini tövsiyə edib. Çox ciddi bəyanatdır. Mən təəssüf edirəm ki, üstündən bu bəyanatın 3 gün keçməsinə baxmayaraq Azərbaycan rəsmi çevrələri bu barədə susurlar. Və mən ümid edirəm ki, ölkə başçısı Prezident Əliyev Peterburq səfəri zamanı bu fikri, mövqeyini səsləndirməlidir MDB sammitində. Və bu bir daha göstərir ki, Rusiya silahlanma nöqtəyi nəzərindən Azərbaycanı təhdid altında saxlamağa çalışır və heç bir halda bizim üstünlüklərimizin bu döyüş ərazilərində reallaşmasına imkan verməməyə çalışır. Bu, real vəziyyətimizlə bağlı. Azərbaycan son dövrlər
çox şübhəli şəkildə Rusiyadan silah almağı ilə öyünür və son Soçi səfəri səhv etmirəmsə zamanı, 2 ay bundan əvvəl, Prezident Əliyev Rusiyadan 5 milyard dəyərində silah aldığımız barədə bəyanat verib. Bu, Azərbaycan kimi çox da böyük büdcəyə malik olmayan dövlət üçün çox böyük rəqəmdir və Ermənistanın faktik olaraq hərbi müttəfiqinə bu qədər maliyyə iqtisadiyyatına yatırım edilməsi, maliyyə ayrılması mənim fikrimcə siyasi baxımdan çox yanlış addımdır. Və indi də Azərbaycan diversifikasiya etməyə çalışır öz silah mənbələrini və bir qisim silahların Belarusdan, bir qisim silahların İsraildən, Türkiyədən alınması fonunda həm də Rusiyadan silah almaq üstünlüyü verir. İndi bu Fransa silahlarının da alınması haqqında mətbuata çıxan məsələlərdən belə bəlli olur ki, Azərbaycan indi də hərbi arsenalını Fransa hesabına artırmaq istəyir. Mən bu qərarı da yanlış hesab edirəm, səbəbini söyləyəcəm nəyə görə. Fransa Ermənistanın hərbi müttəfiqidir. Heç uzağa getmirəm, heç tarix faktora da söykənmirəm. Son Baku Sakiyanın Fransada qəbul edilməsi, separatçı rejiminin rəhbərinin Fransa tərəfindən qəbul edilməsi bir daha göstərir ki, Fransa Minsk qrupunun həm sədri kimi tərəfsiz deyil. Eyni zamanda mən Amerika Birləşmiş Ştatlarında da yeri gəlmişəm Baku Sakiyanın qarşılanmasını və orada keçirdiyi görüşləri diqqətə çatdırmaq istəyirəm. Bundan əlavə etiraf etmək lazımdır ki, həm Fransada, həm Amerika Birləşmiş Ştatlarında erməni diasporası çox güclüdür. Unutmayaq ki, təxminən yenə də 2 ay bundan əvvəl erməni diasporasının qeyri-rəsmi rəhbəri Şansonye Aznavur, Şarl Aznavurun vəfatından sonra Yelisey sarayında onun vida mərasimi təşkil olundu. Yelisey sarayı Fransanın bir nömrəli siyasi məkanıdır, protokol məkanıdır. Bu və bu tədbirdə prezident Macronun iştirak etməsi, bütün Fransa siyasi elitasının, mədəniyyət elitasının ora qatılması bir daha göstərir ki, Fransa erməni məsələsində tərəfsiz ola bilməz. Bunun obyektiv səbəbləri var, çünki Fransa demokratik ölkədir. Orada yaşayan yarım milyona yaxın erməninin səsi istənilən siyasətçi üçün maraqlıdır və ermənilər həmin ərazidə mütəşəkkildirlər, eyni ilə də Amerika Birləşmiş Ştatlarında. Və uzun illər orada təşkil olunmuş bu siyasi rəçaqlar vasitəsilə erməni diasporası Fransaya təsir göstərə bilir. Mən tarixdən bir misal gətirmək istəyirəm. Belə meyilli dövlətlərin, siyasi meyilli olan dövlətlərdən silah alınması məsələsinə dair ötən əsrin 70-ci illərində Afrikadan bir misal gətirmək istəyirəm. O vaxt Mərkəzi Afrika ölkəsində Efiopiya, Eritreya arasında baş verən münaqişə zamanı o zaman da dövlətlərdən biri silahı SSRİ tərəfindən almışdı və müharibənin başlanmasına bir neçə saat qalmış həmin böyük dövlətlərdən birinin hərbi məsləhətçiləri digər qarşı tərəfə keçərək qarşı tərəfin qələbəsini təmin etmişdilər. Belə ki, əvvəldən müqaviləyə əsasən silah almış tərəfin texniki təchizatını, texniki iş üsullarını tətbiq etmək ərəfəsində həmin instruktorlar çox sadə qaydada o biri qarşı tərəfə keçərək digər tərəfin məğlubiyyətinin təminatını vermişdilər. İndi isə IT dövrüdür, kompüter əsridir. Fransa kimi dövlətdən aldığımız silahların təbii ki, açarları, gizli açarları, rəqəmsal açarları həmin dövlətin əlində olacaq və müharibənin həll edici mərhələsində biz Fransanın Eritreya nümunəsi, Efiopiya nümunəsi hərəkətini şahid ola bilərik. Ona görə Azərbaycan daha çox siyasi və tarixi bağlı olan, əlaqəli olan dövlətlərlə təmas qurmalıdır. Siyasi maraqlarından qaynaqlanan tərəflərdən hərbi əməkdaşlıq etməlidir. Bütün dünya silah satmağı təşəbbüs göstərir. Yadda salım ki, Amerika Birləşmiş Ştatları prezidentinin müşaviri Janet Bolton da Bakıya gələndə silah alveri ilə bağlı təkliflərlə çıxış etmişdi. Bütün dünya bu silah satışında maraqlıdır. Silah satışı rentabelli sahədir. Amerika Birləşmiş Ştatlarında, Fransada, Rusiyada çox böyük silah istehsalçılarıdır.
və ya gəlmişkən onu da deyim ki, BMT Təhlükəsizlik Şurası 5 daimi üzvü, hamısı silah istehsalçısıdırlar. Onların gəlirlərinin əhəmiyyətli hissəsi silahdan gəlir. Ona görə də bu Azərbaycanın silahı mı təşviq eləyə bilər, təklif eləyə bilər. Amma Azərbaycan mənə elə gəlir ki, daha çox ənənəvi olaraq yaxın dövlətlərdən, bağlı olduğu və siyasi baxımdan etibar etdiyi dövlətlərdən silah almağa meyilli olmalıdır. Bu baxımdan Azərbaycan üçün çox yaxşı sınanmış siyasi partnerlər var və Fransadan silah almasını mən mənfi qarşılayıram və eyni zamanda da Rusiyanın hərbi sənaye kompleksinə 5 milyard məbləğində pul yatırımını siyasi baxımdan səhv addım sayıram. Ayaz Mütəllibovun belə bir fikri var. O deyir ki, Rus ordusunun Azərbaycandan çıxarılmasının nəticəsi odur ki, biz Qarabağı hələ də geri ala bilmirik. Onun bu fikrində münasibətiniz? Ayaz Mütəllibov son dövrlər siyasi fəallıq nümayiş etdirməyə çalışır. 80 yaşında ixtiyar bir adamdır. Hakimiyyəti əlindən vermiş, mənim fikrimcə siyasətə təsadüfən gəlmiş, təsərrüfat sahəsindən təsadüfən siyasi hakimiyyətdə ələ keçirmiş bir şəxsdir. Mən heç vaxt unutmuram ki, 20 yanvar şəhidlərinin qanı üzərindən gəlib Ayaz Mütəllibov hakimiyyətə. O, bu məsələlər barədə susa daha yaxşı olar, daha hörmətli olar, daha samballı olar. Mənim fikrimcə bu cür yanaşma yanlışdır. Maliyyə Naziri Samir Şərifovun dünənləri belə bir çıxışı olub ki, o deyir ki, manatın məzənnəsinin kəskin möhkəmlənməsi daxili istehsalçıların fəaliyyətini mənfi təsir edəcək. Onun bu fikrinə münasibətiniz? Bunu Azərbaycan praktikasını nəzərə alaraqsa, bunu yeni devalvasiya dalğasının anonsu kimi də qəbul eləmək olar. Dünən mən Samir Şərifovun Ziyad Səmədzadə ilə AzTV-də çıxışına və dövlət büdcəsinin əsaslandırmasına bir qədər baxmışam. Orada səsləndirilən bəyanatların əksəriyyəti, mənim fikrimcə, PR xarakteri idi, hakimiyyətin yanlış iqtisadi siyasətinə don qeydirilməsi və ictimai rəyin azdırılması üçündür. Misal üçün, indi sizin sualınıza keçməmişdən qabaq çox fundamental dövlət büdcəsindən bağlı məsələlərə münasibət bildirim. Misal üçün, bir bəyanat olduğundan Samir Şərifovun ki, Azərbaycan hökuməti bundan sonra, onun bilavasitə iqtibası da ifadə etdiyi fikirdir, bundan sonra neft gəlirləri ilə ehtiyatlı davranacaq. Mən belə çıxır ki, aydın olur ki, Maliyyə Naziri rəsmi qayda etiraf edir ki, bu vaxta qədər Azərbaycan hökuməti neft gəlirlərindən ehtiyatsız şəkildə davranıb. Hə, haqlıdır. Haqlıdır, çünki Azərbaycanın neft gəlirləri müxtəlif tikinti layihələr adında, ad altında yuyulub, lazımsız yerlərə məsrəf edilib. Bir rəqəm deyim sizə, misal üçün, regionların inkişafına 50 milyard manata yaxın vəsait məsrəf edilib. O vəsaitin əksər hissəsi dolların məzənnəsi 78 qəpik olanda edilib. Yəni, bu təxminən 60 milyard dollar vəsaitə bərabər məbləğdir. Amma Azərbaycanda dövlət büdcəsinə cəlb edilən, gəlir hissəsinə cəlb edilən vergi ödəmələrinin 90%-dən yuxarısı Bakıda, paytaxtda ödənilir. Bu o deməkdir ki, regionlara məsrəf edilmiş bu illər ərzində 60 milyard dollar vəsait göyə sovurulur. Yəni, əgər sərmayə yatırılıbsa, bunun gəliri, bunun qayıtması olmalıdır. Və indi əyani rəqəmlərdən görsənir ki, Azərbaycanda paytaxtdan başqa ərazilərimizdə, ərazimizin əksər hissəsində iqtisadiyyat adlı bir şey yoxdur. Vergi ödənilmir, təsərrüfat fəaliyyəti sıfıra yaxın vəziyyətdədir. Ona görə belə hökumətin verdiyi bəyanatlara ciddi yanaşmaq lazım deyil və yaxud da kəmin o bəyanatına isnad edər isə, yəni özü-özünü təksib edir həmin Maliyyə Nazirimiz. Maliyyə Nazirimiz deyir ki, biz neft fond pullarından ehtiyatla davranacaq, amma bu ilki dövlət büdcəsinin gəlir hissəsinin 50%-i, 49,6%-i birbaşa neft fondundan transfer hesabına təmin edilib. Yəni, büdcəmizin tən yarısı gələcək nəsillərin cibinə girilməsi ilə əldə edilib. Yerdə qalan 50% arasında yenə də neft sənayesi sayəsində, qaz sənayesi sayəsində fəaliyyət nəticəsində əldə olunan gəlirlər də orada əksini tapıb. Yəni, belə çıxır ki, Azərbaycan büdcəsinin 70-80% yiyilir, dağıdılır və yaxud da başqa bir misal deyim ki, Azərbaycanın əsas neft şirkəti olan SOKAR borcuna yaşayır. Bu ilə 6 milyard borcu var SOKAR-ın. Əgər əsas neft şirkətimiz, bir anlığa düşünün də, total Fransa da
dövlət büdcəsinə girərək özünün mövcudluğunu təmin edir. Gülməlidir, gülməli deyil. Və yaxud da ki, Statoil'un fəaliyyətində belə çıxır ki, Norveçin pensiya fondundan vəsait ayrılır ki, onun borcları, faizləri bağlansın. Yəni, Azərbaycan iqtisadiyyatı bərbad vəziyyətdədir. Onun verdiyi bəyanatı güya istehsalçıların Azərbaycanda ixracatın stimul edilməsi üçün əslində nəzəri yanaşaraqsa haqlıdır, cənab nazir. Ancaq bu cür bəyanatı Azərbaycan praktikasına söykənər isə devalvasiyanın anonsu kimi qəbul etmək lazımdır. Hamı bilir ki, Azərbaycanda ixrac potensialı neft, qaz kənara qoyularsa böyük deyil. Və bu böyük olmayan ixracat potensialımızın stimulə edilməsi üçün adı altında dolların məzənnəsinə və yaxud da ki, manatın məzənnəsinə müdaxiləni mən yanlış sayıram. Çünki Azərbaycan əhalisinin əksər hissəsi sosial baxımdan müdafiəsiz haldadır və mən ehtiyatlanmağa başlamışam ki, bilən ki, bəyanatdan sonraki hökumət yeni anons kampaniyasına baş vurub. Çünki bu vaxta qədər Elmar Rüstəmov vasitəsilə həyata keçirilirdi və Milli Bankın əsas bankirimiz, Milli Bankın rəhbəri əsas bankirimiz Elman bəyin artıq cəmiyyətdə etimad limiti qalmayıb, çünki cəmiyyəti açıq gözün içində baxa-baxa aldadıb, yalan danışıb və onun bəyanatından 2 gün sonra Azərbaycanda devalvasiya baş verib. Görükür, indi dövriyə yeni adam buraxılıb, indi Samir Şərifovun adından bu cür bəyanatlar verilməyə başlayıb. Mən həmin bəyanatı ora aid edirəm. Unutmayaq ki, Samir Şərifov əmlakı dövriyə vəsaiti, aktivləri darmadağın edilmiş Beynəlxalq Bankın müşahidə şurasının rəhbəri olub. Və onun da Cahangir Hacıyev qədər məsuliyyət payı var və mən belə öz etimad limitini tükətmiş, etimad limitini xəşləmiş məmurlara inanmıram və ümumiyyətcə Azərbaycan hökumətində belə bəlli olur ki, əksəriyyəti oğrudurlar, hansının haqqında bir qərar çıxarılırsa, məlum olur ki, bu milyardların sahibidir. Mən ümumiyyətcə Azərbaycan məmurlarının verdiyi bəyanatlara etimadsız yanaşmanın tərəfdarıyam. Nə qədər ki, bu hökumət var, nə qədər ki, bu yeri ot basmış, kürsüləri ot basmış şəxslər Azərbaycan hökumətinə rəhbəri eləyirlər, onun müxtəlif sahələrini yönləndirirlər. Azərbaycanda heç bir ciddi bəyanata, ciddi islahata, ciddi addımlara etimad etməyə, gözləməyə dəyməz. 17 sentyabrda Milli Şuranın ziyarət cəhdi qarşısı alındı. Necə düşünürsünüz, bu təhlükəsizlik tədbiri idi, yoxsa cəmiyyətin gözünü qorxutmaq üçün gözdağı idi? Bu məsələyə dair mənim öz yanaşmam var. Mən bunu üst örtülü şəkildə sosial şəbəkələrdə, mətbuatda səsləndirmişəm. 17 noyabr Azərbaycanda dirçəliş hərəkatının, dövlətin müstəqilliyinin əldə edilməsinin başlanğıc nöqtəsi kimi dəyərləndirirəm. Bu, biz üçün müqəddəs tarixdir. Və Azərbaycanın yetkin nəslinin bilavasitə yaşadığı, formalaşdırdığı tarixdir. Bu tarixi Azərbaycan iqtidarı iştirak etməsə də hörmətlə yanaşmalı idi və həmin gün baş verən tədbirlərin sayğı ilə qarşılanması hakimiyyətin vəzifəsidir. Amma təəssüf olsun ki, 17 noyabrda biz bir neçə hadisənin, mənfi hadisənin şahidi olduq. 17 noyabrda Sabir Rüstəmxanlı və Nemət Pənahlıdın təşkil etdiyi BMM-dəki tədbirində işıqlar söndürüldü. Həmin gün Prezident Əbülfəzil Elçibəyin ziyarətinə gedən KXCP-çilərin qarşısı alındı və təxminən 100 nəfərə yaxın şəxslə Şəhidlər Xiyabanı getməyə qərar vermiş Milli Şuranın qarşısı kəsildi. Bu, Azərbaycan praktikasında yenilik idi, yəni ki, Şəhidlər Xiyabanı heç vaxt Azərbaycan siyasi, ictimai nümayəndələrin üzünə heç vaxt qapanmamışdı. Bu məsələni mən bir təxribat xarakterli qərar kimi görürəm. Çünki 100 nəfərin Şəhidlər Xiyabanını ənənə üzrə ziyarət etməsində dövlətin əleyhinə heç bir hal ola bilməzdi. Mən həmin adamların haqqının müdafiə olunmasının tərəfdarıyam. Orada baş vermiş həbslərin qarşı durmanı qətiyyətlə pisləyirəm və lənətləyirəm. Və bu, Azərbaycan xalqının içərisində onun dəyərlərinə mənfi münasibətin formalaşdırılması kimi hakimiyyət tərəfindən atılmış addım kimi görürəm. Şəhidlər Xiyabanı Azərbaycanlıların siyasi kəbəsidir, siyasi müqəddəs məkanıdır. Orada bizim ən dəyərli oğullarımız uyuyurlar, evlatlarımız uyuyurlar, qardaş bacılarımız uyuyurlar. Ora sayğısızlıq nümayiş elətdirmək istəyən, istənilən adam
istənilən hakimiyyət, istənilən komanda bu Azərbaycan xalqının uzun müddətli lənətinə tuş gələcək və mən buna əminəm ki, 17 noyabr hadisəsi çox mənfi hadisədir. Amma sual olunur ki, nəyə görə bu hadisə baş verdi? Nəyə görə birdən-birə ilk dəfə hakimiyyət tərəfindən bu addım atıldı? Hamımıza məlumdur ki, hakimiyyətin daxilində çox ciddi qarşıdurma var, orada dəyişikliklər edilməsinə cəhdlər göstərilir və mövqeylərini, mənim fikrimcə, mövqeylərini itirmək istəməyən tərəf Azərbaycanda daha ciddi qarşıdurmanın tərəfdarıdır. Münasibətlərin kəskinləşməsinin, münasibətlərin gərginləşməsinin, cəmiyyətin çox sərt reaksiyası üçün müxtəlif yeni-yeni addımlar atmağa təşəbbüs göstərilər. Yeri gəlmişkən, şəhid ailələrinin də müavinətlərinin verilməsində olan yubanmaları mən bu ilə əlaqələndirirəm. Jurnalistlərin həbsini mən bu ilə əlaqələndirirəm. Ondan sonra bu Abel Məhərrəmov hadisəsi də bu qəbildən olan hadisədir. Mən hesab edirəm ki, təsadüfdən verilməmiş bəyanatdır Abel Məhərrəmov tərəfindən ki, mənim əlimdə tələbə ordusu var, müəllim heyəti var ki, mən ölkəni yerindən oynadıram. Bunlar hamısı siyasi hakimiyyətin üst qatında, dəhlizlərində baş verən qarşıdurmanın üzə çıxan, təzahür edən əlamətləridir və 17 noyabr sindromunu da mən o əlamətlərin bir hissəsi kimi qiymətləndirəm və hesab edirəm ki, insanlarımızın, siyasi camiyəmizin, müqəddəs yerlərimizin, ziyarətin qarşısını alınması Azərbaycan praktikasında ilk idi, ilk dəfə idi və bu qərar, mən bunun nə qədər istəyirəmsə və bu qərarın verilməsini hakimiyyətin daxilindəki mövqeylərini itirməyə ehtiyat edən tərəfin qərarı və addımı kimi qiymətləndirir. Abil Məhərrəmovdan danışdınız. Təhsilimizin aparıcı ali məktəbinin rektorunun bu qədər var dövlətinin olması, onun şərab ticarətində olması nədən xəbər verir? Korrupsiyadan nədən xəbər verir? Abel Məhərrəmovda mən danışmam, bütün Azərbaycan danışır. Bütün Azərbaycan mətbuatı şokdadır ki, bizim akademikin, bizim elm təhsil məbədimizin uzun müddət 19 illik rəhbərinin həm davranışı, həm həyat tərzi, həm saxtakarlığı, həm qaçaq malçılığı, həm bütün bu proseslərdə özünə aparması və üzə çıxan fəsadlar göstərir ki, Azərbaycan məmurları nə dərəcədə mənə baxımdan iflas uğrayıblar, deqradasiyaya məruz qalıblar. Əgər Azərbaycanın akademiki bir sayılı təhsil ocağının, bu Azərbaycan təhsil müəssisələri, ali təhsil müəssisələrinin lokomotividir. Həmin müəssisənin rəhbəri, uzun müddətli rəhbəri, 19 illik rəhbəri bu günləri qaçaq yolla şərab daşıyırsa, içki qəbul eləmək onun hüququdur. Amma içki qəbul eləyib, axıl yaşında bir şəxsin özünü apara bilməməsi, müxtəlif siyasi bəyanatlar verməsi, bu məsələyə şeyxi qarışdırması, ölkənin bir sayılı müsəlmanını qarışdırması göstərir ki, Azərbaycan hakimiyyətinin mənəvi psixoloji durumu nə yerdədir. Bu, biabırçılıqdır, Azərbaycan iqtidarının iflasıdır, mənəvi iflasıdır, mənəvi deqradasiyasının göstəricisidir və bir Abel Məhərrəmov olsaydı göz yummaq olardı, susmaq olardı bu barədə. Axı son dövrlər ümumiyyətcə İlham Əliyev komandasının üzvlərinin hansı biri haqqında bir xoş məlumatın şahidi olmuşsunuz ki siz? Baxın, bundan əvvəlki hadisə Rüfət Aslanlı hadisəsi idi. Maliyyə bazarlarına nəzarət edən düzdür, bunlara görüşü şəraba meyilliyi var. Şərab ticarətində olan dividendlər bunları maraqlandırır. Şərabı da qoyuram bir kənara, onun xərclədiyi vəsait, onun əlində olan pullar göstərir ki, Azərbaycanda bu pullar qanun yolla qazanıla bilməzdir. Demək, oğrudur bu adamlar. Ondan əvvəl bütün dünyanı şoka salan Zamirə Hacıyeva fenomeni, Beynəlxalq Bank da baş verən hadisələr, biraz əvvələ gedər isə Etibar Priverdiyev hadisəsi, o dövrlərdə Səlim Müslümovun 2 milyard haqqında çıxan söhbətlər, Qaçqın.com Əli Həsənovun 2 milyard yeməsi haqqında mətbuata dövr edən məlumatlar. Bunlar hamısı Azərbaycan iqtidarının aparıcı şəxsləridir, simasını müəyyən eləyən şəxslərdir.
Hələ biraz da qabağa gedərsə, başqa adamlar da adını tapıb çıxarda bilərik ki, bu iqtidarın hansı birinin yeri laxlayırsa, özü də yeri gəlmişən qeyd edelim ki, siyasi mənada yanlışa yol vermiş adamların yeri laxlayır burada. Bunların hamısının altından milyardlar çıxır. Bu milyardlar onların babasından qalmayıb. Onların halal yolla qazandığı vəsait deyil. O pullar Azərbaycan xalqının cibindən oğurlanmış, həyatından kəsilmiş, qanımız, pulumuz, tərimiz hesabına əldə edilmiş vəsaitdir ki, bu adamlar sadə şəkildə oğurlayırlar bunu, səslərini də çıxartmırlar. Belə çıxır ki, Azərbaycan iqtidarı Azərbaycan xalqının gələcəyini, bugününü, sağlamlığını, həm də pullarını talamaqla məşğuldur, çalmaqla məşğuldur. Belə iqtidar olmaz axı. Bu iqtidarın onlar bir yanlışı, iki yanlışı. Amma iqtidarın, demək olar ki, bütün addımları yanlışdır. İqtidarın hansı adamını tərpədirsən, görürsən ki, bu adamın kreslosu düz yerdə qoyulmayıb. Və yaxud da ki, onun kresloya əyləşdirilməyi düz deyil. İstəyir bunun siyasi tərəflərini götür, bax. İstəyirsən bunların fərdi tərəflərinə qiymət ver, istəyirsən bunların təsarrufat fəaliyyətlərinə qiymət ver. Hardan da akademikə milyardları? Hardandır? İndi belə bəlli olur ki, əgər qaçaq yolundan bunlar çaxır daşıyırlarsa, demə Azərbaycan dövlət büdcəsindən oğurlayırlar. Gömrük rüsumlarından yayınırlar və gömrük rüsumundan yayınmaqla bazarda sağlam rəqabətin qarşısındadırlar. Gömrük rüsumu verməyən idxalatçı ilə normal idxalatçı biznesmen necə mübarizə apara bilər, necə rəqabət apara bilər? Hardan da akademikin şəxsi qarajında qiyməti 100 minlərlə ölçülən son marka maşınlar? Bu qədər şartlıq ebləri, spa salonları, istirahət mərkəzləri, dövriyə vəsaitləri, aktivləri, hardandır bunlar? Bəlli olur ki, yox, əgər halal yollansa, buyursunlar, özlərinin qəbul elədiyi deklarasiya, gəlir deklarasiyası qanunu doldursunlar və o vaxta xalqa hesabat versinlər. Nəyə görə gəlir deklarasiyasına Azərbaycan iqtidarı meyillənmir? Nəyə görə özlərinin qəbul elədiyi qərarı icra etmirlər? Normal ölkələrdə nəinki gəlir deklarasiyası, həm də məsrəf deklarasiyası doldurulur ilin yekunundakı ki, nə qədər pul qazanmışam, nə qədər pul xərcləmişəm. Niyə bu cür sağlam münasibətlərdən imtina eləyir Azərbaycan iqtidarı? İndi bu nümunələrdən sadaladığım və sadalamadığım nümunələrdən bəlli olur ki, bütövlükdə Azərbaycan hökuməti dövlətin büdcəsini, neft pullarını talamaqla məşğuldur. Bunun cavabını, bunun hesabatını vermək lazımdır. Düzdür, indi bunlar xalqı küncə sıxıblar öz fiziki gücləri ilə. Dünyanı susturduqları maliyyə gücləri ilə. Axı, bu sona qədər davam edə bilməz axı belə. Bunun bir sonu, bir duran yeri olacağı da Fransa nümunəsi. Günlərin bir günü bu sarı jiletlilər Azərbaycanda peyda olacaqlar. Çıxıb haqlarını tələb eləyəcəklər küçədə. Və hökuməti məcbur eləyəcəklər ki, hesabat versin, geri otursun. Bu qədər xalqın üstünə gəlmək olmaz axı. Bu qədər xalqın haqqını yemək olmaz axı. Həmin o Abel Məhərrəmovun müəllimləri 500 manat, 400 manat professorları maaş aldığı halda bunun milyardları var. Niyə milyardları olmalıdır bunun? Olsun, mən milyardların olmasının tərəfdən. Mən istəyirəm ki, hər bir Azərbaycanın milyardı olsun. Amma haqq yolu ilə, təmiz yolla, halal yolla, hesabatlı, şəffaf yolla olmalıdır bu milyardlar. Elə kimi eşidirsən, haradasa bu milyardı var. Bu, hardan qazandı bu milyardı, bəlli deyil. Mən deyirəm, mən pulumu uğrayıb həmin Abel Məhərrəmov. Mənim və evlatlarımın pulunu oğlayıb Abel Məhərrəmov və onun dost olduğu məmurlar. Şeyximiz çıxır onu müdafiə edir. Mən çox xəcalət çəkdim şeyximizin bəyanatından ki, bu adamlar işi qəbul eləmirmiş. Əgər bizim mənəvi baxımdan eytimad elədiyimiz adam belə bəyanatlar versə, mən bu iqtidarın gələcəyinə çox böyük şübhə ilə yanaşıram. Əli bəy, təşəkkür edirəm vaxt ayırıb suallarınıza ətraflı cavab verib. Siz də sağ olun, kanalımıza uğurlar arzu edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.